Azərbaycan şəxsiyyətinə salam. Bugün aprelin 22-si. Sadə gün deyil. Dərhal Google'da, Wikipedia'da hansısa bir məqamı bugünlə bağlı axtarsanız, qabağınızda çox maraqlı bir ifadə çıxacaq. Yer günü. Və 19-cu əsrin 40-cı illərindən təqribə məhz bununla bağlı çox güclü müzakirələr getdi desəm, yalan olar. Amma məhz Sterling Morgan'ın belə bir təklifi var idi ki, biz yer kürəsini qorumalıyıq. Və bundan sonra da elə hər dəfə məhz yer kürəsində bugün əsasən həmin bizim yaşadığımız ərazilərin, torpağın, havanın, fərqi yoxdur, ekologiyanın qorunması ilə bağlı ciddi adımlar atılır və məhz bugün biz yeri sözün əsl mənasında var gücümüzdən qorumalıyıq. Elə bu istiqamətdə danışmaq niyyətim var. Real intervyuda Ekologiya Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov qonağımızdır. Vüqar mən hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir. Bugün bayramınızdır. Təbrik edirəm. Çox sağ olun. Və həqiqətən də düzdür, Sterling Morgan'ın çox maraqlı bir ideyası var idi. Bu ideyanı təklif kimi ortalığa atdı və ondan qısa da olsa bir tarixdə nəzər salaq hər halda. Siz demək olar ki, hamısını dediniz. Bir iki əlavə edeyim mən tarixinə. Nebraska ştatından başlayıb bu, ümumiyyətlə bu yer günü ideyasının başlanğıcı oradandır. Ötən əsrin 19-cu əsrin 1840-cı illərindən və 1872-ci ildə Nebraska ştatının özündə bir gündə 1 milyon ağac əkməklə bugün ilk olaraq ağac günü kimi, ağac əkmə günü kimi qeyd olunub və bu ənənə əsasən Amerikanın özündə davam etdirdi uzun illər və 1970-ci ildə BMT tərəfindən məhz həmin gün, 22 aprel günü dünyada yer günü kimi qeyd olunub. Bütün dünya demək olar ki, bu günü qeyd edirik, milyonlarla insan həmin gündə əvvəli təməli ağac əkməklə qoyulduğuna görə və məhz ağac əkmə aksiyalarının keçirilməsi ilə qeyd edirlər. Bizi də bilirsiniz ki, həm də bizim mart ayından başladığımız İdeya İctimai Birliyin təşəbbüsü ilə Yaşıl Marafon aksiyamız var və biz həm o Yaşıl Marafon aksiyası, həm də bu yer günü ki tədbiri bugün də müxtəlif ərazilərimizə ağac əkmə aksiyalarını qeyd edirik. Dediyim kimi, ağac əkmə aksiyasına biz mart ayının əvvəllərində Zəngilanda çinar ağaçlarının əkilməsi ilə başladıq və həm Azərbaycanın bütün ərazisini əhatə edir, həm meşəli ərazilərimizdə, həm də əsasən Abşeron yarımadasında ərazilər, boş ərazilər hansılar ki təmizlənir, abadlaşır və həmin ərazilərdə yaşıllıqların salınması yaz əkin kampaniyası çərçivəsində həyata keçirildi. Ümumiyyətlə 200 hektar yaxın ərazi yaz əkində, meşə əraziləri əkilib və hamımızın Xocasən gölü kimi tanınan gölün ətrafında 40 hektar ərazi hazırlanıb və artıq həmin ərazinin 25 hektardan çoxu, dəqiq 27 hektarı əkilərək orada 25 min ağac əkilib. Və o layihənin bir özəlliyi də deyim ki, tam ekoloji layihədir. Çünki ərazidə ağaçların suya olan tələbatının ödənilməsi, məsələ, Xocasən gölünün özünə ötürülən o məişət çirkab sularının təmizlənərək damcı suvarma sistemi, yəni suya qənaətə imkan verən damcı suvarma sistemi ilə ödənilməsidir ağaçlar. Su varılır, Xocasən gölündən götürülən sular təmizlənir və həmin sudan, texniki sudan istifadə edilməklə ağaçların su təminatı təmin olunur, su ehtiyacı təmin olunur. Qeyd edirəm ki, bütün ölkə ərazisində bu layihə belə deyək ki, davam etdirilir və artıq bilirsiniz yaz əkin mövsümünün də sonlardır. Yəqin ki, üzümüzə gələn ayın, may ayın əvvəllərinə qədər bu kampaniya tam olaraq başa çatdırılacaq. Bilirsiniz ki, Azərbaycan özü az meşəli ölkədir. Gözümüzə çox görsənsə də əslində qalsın. Əslində, bəli. Dünyada belə bir standart var ki, hansı ölkənin ki, ərazisinin 25%-dən aşağısı meşəli olur, onlar həmin ölkələr az meşəli ölkələr sahib. Demirəm, lap pis vəziyyətdədir bizdə. Elə ölkələr var ki, 1%, 2% bu Ərəbistan yarımadası ölkələrində. Bizdən də aşağı faizli ölkələr var, amma Azərbaycan özü də az meşəli ölkələr siyasındadır. Və meşə fondumuz ümumilikdə 14%, rəqəmlər diqqət hesabdırsaq və bu 11-18%-i də meşə örtüklü ərazilərdən bir fondu. Və hal-hazırda biz müzakirə edirik Milli Meşə Proqramı, razılaşdırma olsun müxtəlif dövlət qurumlarındadır və Milli Meşə Proqramının bir hədəfi də yaxın 10 ildə
meşe örtüklü arazilerimizin, yaşıl örtüklü arazilerimizin 15% kadar çatdırılması, yani ilkin olarak yakın 10 ilde biz 2030 ile kimi hedef koymuşuz ki yaşıl örtüklü arazilerimiz 11.8%'den 15% kadar kaldırılsın. Çok büyük elbette ki bu rəqəmlər de çok cesaretli hedefdir. İnşallah Allah ömür verir, imkan verir, biz bu hedefimizi yerine getiririk. Mən həmişə düz Bakıdan çıxanda, əslində qalsa Bakıdan çıxan kimi istirahətə yer tapmaq çətindir. Harca bir 80-90 kilometr radiusda heç də yoxdur. Cəngi, Ceyran, Keçməzində yadıma düşən əraziləri deyirəm də. Ümumiyyətlə, o tip ərazilərin həqiqətən də meşə zonasına çevirmək nə dərəcədə realdır? Boşluqdur. Gördüyünüz kimi realdır. Çətindir, əlbəttə ki, amma realdır. Bilirsiniz ki, sadalız ərazilər də həm də Abşeron, Bakının özündə, səhra, yarım səhra landşafta malik ərazilərdir. Ən böyük problemi günəşli günlərin çox olması, küləkli ərazi olması və ən mühüm də düşən yağıntının miqdarının az olması və belə deyək ki, su ehtiyatlarının burada az miqdarda olması, uzaq məsafələrdən biz 200 kilometrdən Abşerona, Bakıya, müxtəlif Ceyran Batan Gölünə gətirildi şollar və Taxta Körpü ambarından, Kür çayından gətirildi və sonuncu layihədə Oğuz Qəbələ Bakı layihəsi. Yəni su uzaq məsafələrdən daşınır, bu əlbəttə ki, artıq məsrəflərdir, suyun qiymətini bahalaşdıran amillərdir. Bu həm də yaşıllıqların qulluğunu çətinləşdirir. Amma həm şimal istiqamətində, Quba istiqamətində, həm şimal-qərb istiqamətində, Şamax istiqamətində, həm cənub istiqamətində Hacı Qabul və Saylan istiqamətində bizim ümumilikdə 5000 hektara yaxın yaşıllıqlarımız var Bakının özündə olan yaşıllıqlarımızda salmaqla və bu yaşıllıqların əlbəttə ki, çox böyük əmək tutumludur bu yaşıllıqların salınması da, mühafizəsi də, qorunması da və becərilməsi də. Bütün bu sadalığım ərazilər məhz bu suyun az olduğu və günəşli günlərin çox olduğu və ağaçların o suya tələbatın ödənilməsi, daha çox günəş, daha çox isti, daha çox buxarlanma və suya tələbat da artır. Doğrudan yetişdirmək çox çətindir, qeyd elədiyim kimi, əmək tutumlu bir işdir. Amma öhdəsindən gəlirik, gördüyünüz kimi və sadaladığımız yaşıllıqlar da doğrudan həm Abşeron yarımadasının, həm qeyd olunan ərazilərin ekoloji durumu da dəyişir, ekoloji durumu da bilirsiniz. Hər bir sağlanan yaşıllıq özünün ekosistemi yaradır orada artıq digər canlılar da. Həmin o meşənin altında olan digər canlılar və digər bitkilər də yetişir və əlbəttə bu ekosistemin özünün inkişafı baxımından çox əhəmiyyətlidir. Abşeron yarımadası və həmin o ətraf yerlərdə mən belə başa düşdüm ki, insan təbiətlə sözün əsr mənasını mübarizə aparır və yavaş-yavaş qalib gəlirik. Amma ikinci tərəfdən biz başqa bir düşmənlə mübarizə apardıq. Qalib gəldik, indi həmin o düşmənin yaratdığı problemləri aradan qaldırmalıq. Söhbət təbii ki, işğaldan azad olmuş ərazilərdən gedir. Mina problemi məndə belə təəssüf yaradır ki, hətta ağac əkmək üçün də ciddi maniyə yaradır. Və məhz düşmənin həmin ərazidə ümumiyyətlə ekoloji terroru göz qarşısında idi. Darmadağın eləmişdilər həmin ərazidə. Tamamilə düz İlqar mənim. Bu 30 ilə yaxın müddətdə həmin ərazilərin işğal altında qalması təkcə infrastruktura, tikililərimizə, kəndlərimizə, şəhərlərimizə olan məhvinə böyük təsirlər göstərmir, həm də çox böyük təsirlər, bəzən də bərpa olunmaz, bərpası çətin olan təsirlər göstərir bizim ətraf mühitimizə, meşələrimizə və təbii ehtiyatlarımıza. Niyə bərpası mümkün olmayan, mən bu bir neçə dəfə də efirdə səsləndirmişəm, bu 2000-1800-1500 yaşı olan ağaçların götürüb kəsirlər, sonra da məhv edir. Yəni 1500 il yaş bu, bilirsiniz. Bugün əkirik, bərpa edirik, çalışırıq, amma bu saldıq, əkdiyimiz çinarlarını, əkdiyimiz ağaçların min illər keçməli, kəmin yaşa gəlsin, çalsın. O cür təbiət abidələrimizi məhv edir, bu əlbəttə ki, məqsədlidir və mən özümdə bir neçə dəfə qismət olub, işğaldan azad olunan ərazilərimiz olmalıdır. Oradan adamın çox ürəyə ağrıyır. Ümumiyyətlə, Qarabağımızın özü meşə örtüyü ilə nisbətən Azərbaycanın digər ərazilərinə baxan nisbətən daha zəngin ərazisidir. Orada 20-25% civarında ümumi ərazim meşə örtüyüdür. 260.300 hektar orada bizim meşə ilə örtülü ərazimiz var. Meşə fondu ərazimiz var. Bu 228.000 hektarı meşə ilə örtülü ərazilər olub işğala qədər. Və Azərkosmosun verdiyi imkanlarla və bizim orada yerdə artıq monitoring qrupları başlayıblar.
bu durulmuş canlı hesablama, onlardan aldığımız ilkin məlumatlarının 54 bin hektar təkcə meşə fondu torpaqlarında, meşə ərazilərində meşə tamamilə məhv edilir. Yəni 54 bin hektarın bərpası kimi məsələ durur. Bu əlbəttə ki, bərpa da eləyəcəyi, sadəcə bugün o geniş miqyaslı yaşıllaşdırma işlərini, meşə bərpa işlərini apara bilmirik sizin dediyiniz səbəbdən ki, ərazilər minalanıb və ərazilər minadan təmizlənmədən orada hər hansısa bir fəaliyyətin digər fəaliyyətlərində, o cümlədən də meşə bərpa fəaliyyətlərinin aparılması bizə çətinliklər yaradır. Amma ərazilər təmizləndikcə, əlbəttə ki, biz həmin əraziləri bərpa edəcəyik, həmin meşələrimiz bərpa olunacaq və ən belə deyək ki, yaxın müddətlərdə əvvəlki görkəminə qaytarılacaq. Yəni biz güclü dövləti, güclü milləti, bu torpağın aborigenləri, bu torpağın həqiqi sahibləri və bu torpağımızı da, meşələrimizi sevə-sevə bərpa edib öz əvvəlki vəziyyətinə qaytaracaq. Dəymiş ziyanı həmişə, mən bilirəm ki, hər bir istiqamətdə dəymiş ziyanlar hələ də hesablanır və təsəvvür edirəm ki, orada nə qədər ziyan vurublar ki, bu hələ də hesablanır. Amma məhz ekoloji nöqtəyə nəzərdən baxanda, söhbət təkcə, düzdür, mən tam başa düşürəm ki, tam dəyiliyinə rəqəm demək mümkün deyil. Amma ümumilikdə istər meşə, istər su istiqamətində, əkinə yararlı və yararsız sahələrə baxanda, otlaqlara baxanda, ümumilikdə düşmənin bizə Qarabağda nə qədər ziyanı dəyib? Mən rəqəmlər deməkdən mən də çəkinəcəm, çünki o rəqəmlər çox yuvarlaqdır. Bugün hansısa dəqiq rəqəmlər səslənir, doğrudan çətindir, səbəblərini də özünüzdə deyirsiniz. Amma biz, bəli, elə ilk günlərdən, noyabr ayından ki, o komendaturalar yaradıldı, noyabr-dekabr aylarında, biz də ilk günlərdən min komendaturalara təmsil olunan dövlət qurumlarındandıq və orada bizim artıq qruplarımız həmin monitorinqdə iştirak edir. Əsasən, 4 istiqamətdə, Ekologiya Nazirliyi olaraq biz əsasən 4 istiqamətdə monitorinqlər aparırıq. Qeyd elədiyiniz birincisi, su və su ehtiyatlarımıza dəymiş ziyanların qiymətləndirilməsi. İkincisi, meşə ərazilərimizə, meşələrimizə dəymiş ziyanların qiymətləndirilməsi. Üçüncü, ən vacib olanı bizim orada olan yeraltı, yerüstü sərvətlərimizə, təbii ehtiyatlarımıza və mineral ehtiyatlarımıza dəymiş ziyan hesablanması və dördüncü istiqamətdə ən çətini, hansı ki bu hesablanması doğrudan böyük çətinliklər yaradır, bizim biomüxtəlifliyə, flora, faunamıza dəymiş ziyanların hesablanması və bununla bağlı hələ ki, öz milli ekspertlərimizin iştirakı ilə olan da cəlb olunması ilə monitorinqlər aparılır və hesablama aparılır və artıq mən sizə deyim ki, bu sahədə az da olsa irəliləyən işlər də var ki, biz artıq bir neçə beynəlxalq, bilirsiniz ki, Azərbaycan bütün ekologiyanın bağlı konvensiyaların üzvüdür və həmin konvensiyalardan da beynəlxalq ekspertlər istənilir və əvvəllər ilkin dövrlərdə tərəddüdlər olsa da artıq bu sahədə irəliləyişlər var ki, artıq həmin konvensiyalardan biz ekspertləri dəvət edib bununla bağlı müəyyən razılıqlar, hətta əraziyə beynəlxalq təşkilatların səfərləri də bir neçəsinin təşkil olunur və o beynəlxalq ekspertlərində cəlb olunmasının bu monitorinqlər aparılacaq. Ən məhdudlaşdırıcı məsələ burada bizim ərazilərin mina ilə məolar ki, hər yerdə təhlükənin böyük olması. O mina təhlükəsi aradan qaldıqdan sonra bu qiymətləndirmə daha sürətli olacaq və İlqar mənim, bu suallara sizin və digər dövlət qurumlarına sualına artıq daha dəqiq bir cavab verə biləcək ki, hansı ətraf mühitə və təbii ehtiyatlarında dəymiş ziyanına. Mən su ehtiyatlarına keçdi cümlədə, mən biləm ki, bu dəqiqə bizim üçün bu son bir neçə il ərzində su ehtiyatlarımızla bağlı vəziyyət, hər halda mən deyə biləm, ürək açan deyil və hər damcısını artıq qorumaq məcburiyyətində qalmışıq, insan olaraq. Su ehtiyatları ilə bağlı bizim perspektivlərimiz istər işğaldan azad olunmuş ərazilərdə, istər ümumiyyətlə ölkənin ərazisini götürəndə necə qiymətləndirmək olar? Elə su ehtiyatlarını, bir-birini tamamlayan məsələlərdir. Bayaq mən meşə ilə bağlı deyəndə, yaşıl örtüklə bağlı deyəndə, elə meşə örtüklü ərazilərimizin, yaşıl örtüklü ərazilərimizin az olmasının səbəblərindən biri və ən birincisi də su ehtiyatlarımızın məhz az olmasıdır. Azərbaycan elə necə meşə örtüklü ərazilər kimi o cürdə su ehtiyatlarına görə dünyanın az sulu ölkələrin siyasındadır və çox diqqət çəkən məqamda olur ki, olan su ehtiyatlarımızın da 70%-ə qədər miqdarı Azərbaycanda yox, məhz həmsərhəd ölkələrin ərazisində formalaşır və transsərhəd çaylar vasitəsilə Azərbaycana transfer olunur. Amma ki, elə katastrofik vəziyyət də yoxdur, yəni sularımızı düzgün
idare edilebilirse, o su ehtiyatlarının düzgün idare olma tətbiqi olunarsa, kənayetçil texnologiyaların tətbiqi ilə və itkilərin ən başlıcası, o itkilərin qarşısı alınarsa, bizim yəni, su qıtlığı kimi bugün və yaxın 10 illiklərdə elə bir problemimiz yoxdur. Sadəcə ama sağa-sola da xərcləyə bilmərik. Bəli, yox, xərcləmək olmaz. Əsasən, qənayətçi bu sudan istifadə olunmalıdır, itkilərin qarşısı alınmalıdır və belə deyək ki, bununla bağlı da Dövlət Komissiyası yarandı. Keçən Cənab Prezident 15 aprel tarixli sərəncamində Su Komissiyası yaradıldı və 22 iyul tarixində də tədbirlər planı, yəni Cənab Prezidentin sərəncamı ilə tədbirlər planı təsdiqləndi bu su məsələlərinin nizamlanması ilə bağlı. Yəni bu ölkə başçısının daimi diqqətində saxladığı məsələ elə bir müşavirə, yəqin siz də baxırsınız, elə bir müşavirə, elə bir tədbir yoxdur cənab prezident məsələni xüsusi vurğulamasın və ötən ilki iki vəziyyət su qıtlığı ilə bağlı, suyun çatışmazlığı ilə bağlı, hətta bizim Neftçalada o içməli su ilə bağlı olan problemlər əlbəttə ki, bu il bizi daha səfərbər olmağa, bu su məsələlərinə, sudan qənaətli istifadəyə daha diqqətli baxmağa məcbur edir. Bu il ötən ilə nisbətən vəziyyət Allahın köməkliyində daha yaxşı olacaq. Biz daha çox su anbarlarımızda su toplaya bilmişik. Bu əlbəttə ki, təkcə yağıntıların miqdarının artması ilə yəni elə bir artım yoxdur belə baxanda. Əsasən də o suyu toplamağımız qış aylarında və indi də hal-hazırda yaşadığımız dövrdə çox sululuq dövrüdür. Bu çox sululuq dövründə suları toplaya bilməyimiz və suyun istifadəsinə nəzarətin güclü olması, hər kubometrin istifadəsində güclü nəzarətin olması. Əlbəttə ki, bu il ötən ilkindən düşünürük ki, gələcək göstərəcək daha sabit olacaq. Amma bu problem tamamilə aradan qalxıb bunu da söyləyə bilməliyik, görüləcək işlər də çoxdur, çoxlu planlar var. Həm işğal olmuş ərazilərdə, həm Azərbaycanın digər ərazilərində bu su ehtiyatlarının qorunması üçün su anbarlarının tikilməsi böyük layihələr var. İndi o layihələr də hissisə dövlətin investisiya ayırmaq imkanları olduqca həyata keçiriləcək və növbəti dövrlər üçün biz hazır olmalıq. Çünki su ehtiyatlarımız azalan istiqamətdədir. Yəni proqnozlarımız da belə deyək, sakitləşdirici proqnozlar deyil. Növbəti 10 ilə yenə 8-10% ən pessimist rəqəmlərinin 15%-ə qədər su ehtiyatlarımızın 2050-ci ilə qədər azalması gözlənir. Biz buna da hazır olmalıyıq və bununla bağlı dövlətin proqramları, layihələri var ki, hiss-hissə həyata keçiriləcək. Mənə hər bir halda o Qalevudun çəkdiyi post-apokaliptik filmlərdəki o hər damlıya görə mübarizə aparmaq istəyə bilirsə, indi o mübarizələri aparmalıyıq. Olmaz inşallah. Bizim içməli su ilə belə problemimiz yoxdur İlqar mənə. Suvarma suyu ilə, suvarılan su ilə bağlı problemlərdir. İçməli su, yəni bizim istifadə olunan su ehtiyatlarımızın yəni 10%-ni təşkil edir. Yəni dövrədə olan suyumuz 10 milyarddır, bunun 1 milyarddır. Məsələn, dəqiq rəqəmlər bəlkə də mən hansısa rəqəmləri dəqiq demərəm. Yəni içməli su ilə bağlı bugün hər hansısa bir problem yaşamırıq. Amma gələcəkdə yaşamamaqdan ötürü qeyd elədiyimiz o layihələ həyata keçirilməyəm. Minnətdarım Sövqa mənim. Çox sağ olun, uğurlar. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov Real İntervi'də qonağımız idi və məhz Vüqar mənimlə danışanda düzdür, mən əstağfurullah, heç vaxtı Azərbaycanla Ermənistanı qəti fərqə qoymaram, qəti. Amma mən birdən-birə siz nəyə fikirləşdim? Biz bir qayda olaraq ağac əkmək, meşə salmaq, onu düzəlt, bunu yarat, bunu qur. Bu istiqamətdə çalışırıq ki, əlimizdən gələn eləyir və biz ağac əkmək barədə düşündüyümüz bir halda düşmənin əkdiyi minaları təmizləmək məcburiyyətində qalırıq. Baxın da, görün də, indi həqiqətən də həmin o düşmən bizim üçün nə dərəcədə böyük problemlər yaradıb və biz bu problemləri yaxın vaxt ərzində düzdür, həll edə biləcəyik, mütləqdir. Amma yenə də, məhz bu düşmən olaraq qalır və onun bizə vurduğu zərbəni hamılıqla bir yerdə aradan qaldırmalıyıq. Ağac əkməklə, su problemlərini özümüz aradan qaldırmaqla, ərazilərə öz başına getməməklə ən vacib məqamlardan biri də budur. Belə olan halda həqiqətən də biz yaxın vaxt ərzində istədiyimiz kimi çox gözəl formada Qarabağda da yaşaya bilərik. Salamat qalın, əsas oldu.